Gördüğünüz Triumph arkası tam arkamdadır ve Paris'in en meşhur ve en çok turist gelen yerlerinden biridir. Mezarlığı. Meşhurların mezarları.
Paris'te marketin içinde kassada bir şey oturup. How much? It doesn't work, please, fire. How much? Yaxşı işləmir, kökəli. How much? Neçədir? Neçədir? Hey buddy. Piş bizə bax ay tə. Parisdə də məcəs marketin içində pişipsi. Şey çəkim video. Hə. Səsim. Hey buddy. Paris'te de mi görüyoruz? Marketin içinde pişi pişi. Şey çekeyim video. Hmm. Sesim düştü. Tezenin geldi. Hal-hazırda Lüksemburg bağlarına baxırsınız. Baxın, insanlar oturub. İstirahətində. Qalaqda göl var. Dostlar, hal-hazırda Lüksemburg bağları deyilən yerin tam yaxınlığındayıq Fransada. Yəni, belə deyim də, hər kilometr nə bir gəzməli yer düşür Fransanın. Çox gözəl, yəni, ağaçlar, yaşıllıq, Allahın əl işləri, Allahın işləri ilə insanın əl işləri çox gözəl effekt verir, belə deyək. Çox sağ olun, dəyərli dostlar, tanışlar, izləyicilər, minnətdaram. Paris'in maraqlı yerlərindən də biridir. Şəlalənin ətrafına, fəvvarənin ətrafına yığışıb, istirahat edirlər, oturub.
Salam dostlar. İçəri şəhərə, yox, Louvre muzeyinə gəldik artıq. Bildiyiniz kimi Fransanın tanınmış ikinci ən böyük və ilk onluğa düşmüş ən böyük tikililərindən biridir. Sena çayın yenə ətrafı gəzirik. Hal-hazırda gördüyünüz kimi hər yer gəzməlidir, hər yer görməlidir. Təbii ki, Paris dünyanın ilk onluğuna düşmüş turist şəhərlərindən biri. Hər şey çox gözəldir burada. Təbii ki, biraz məsrəflər çox bahadır. Ancaq yəni gəlməyə dəyər, belə düşünürəm. Ümid edirəm ki, sizə də yaxşı istirahətlər arzulayıram. İnşallah Allah hamıya qismət eləsin, imkanı yaxşı olsun, gəlsin, gəlsin, görsün. Təşəkkür edirəm hamınıza, çox sağ olun. Paris, Sena çayının ətrafı. Sevgililər alır kilidi, adların yazılır, bağlayırlar bura. Yəni gördüyüm məsəl üçün Fanetti Andy. Və məsəl burada adlar damısı belə. Yəni belə maraqlı bir şey də var. Deməli Parisin hər yer nöqtəsində fərqli nəsə bir şey görürsən, nəsə bir maraqlı şeyə rast gəlirsən. Oldu, digər kadrlarda görüşənərək, sağ olun. Hal-hazırda Sena çayının kənarındayıq və Eiffel qülləsinə keçən yerdə tərəf Eiffel qülləsidir. Hal-hazırda Eiffel qülləsinin demək olar ki, düz altında durmuşuq. Dünyada turistlərin ən çox gəldiyi yerlərdən biridir.